Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Hacı metrosunun çıxışında yeni bir mənzilimiz satışa çıxdı. 17 mərtəbəli binanın 16-cı mərtəbəsindədir. Bir otaqdan iki otağa düzəlmədir. Bura mənzilin qonaq otağıdır, ölçüsü normaldır. Təmirdən sonra yaşayış olmayıb. Pərdə lüstr asılıb, TV stand yığılıb, mətbəx qonaq otağının önündə yığılıb. Döşəmə qranit mərmər istipolla, mebel tam yığılıb, aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Baxışı metroya tərəfdir. Mənzilin ümumi sahəsi 55 kvadratdır. Bura mənzilin yataq otağıdır. Yataq otağının ölçüsü də normaldır. Rahatçılıqla bütün mebellər yerləşdirmək olar. Yataq otağının qarşısında eyvanı var. Keçək sanitar qovşağı göstərir. Mənzilin dəhliz hissəsi, giriş qapısı. Giriş qapısından sol tərəfdə dəhliz mebeli yığılıb. Döşəmə qranit mərmər istifollanıb. Mənzilin sanitar qovşağı, bütün aksesuarlar yığılıb, hazır vəziyyətdədir. Əziz izləyicilər, gördüyünüz bu mənzilin sənədi çıxarış dövlət ipotekasına tam yararlıdır. Start qiyməti 155 min manatdır. Kimin əlavə sualı olsa, profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun.